Salam əziz tələbələr. Bu video dərslə kompüter şəbəkələrindən bəhs eləyəcəyik. Kompüter şəbəkələrinin növlərinə, kompüter şəbəkələrində kompüterləri şəbəkəyə qoşmaq üçün hansı üsullar var, onlara baxacağıq və bir də kompüter şəbəkələrini yaratmaq üçün bizə hansı vasitələr lazımdır, onlardan bəhs eləyəcəyik. İlk öncə baxaq, kompüter şəbəkələri nədir? Kompüter şəbəkələri öz aralarında müəyyən qayda ilə birləşdirilmiş kompüterlərin və digər qurğuların toplusudur. Yəni burada kompüterlərlə də birləşdirilə bilər. Printer, skaner və digər qurğular, digər simsiz qurğular görürük burada və s. Kompüter şəbəkələri bizə bir məlumatı digər kompüterlərə ötürməyimiz üçün lazımdır. Biz bu dərslə lokal şəbəkələrdən əsasən bəhs eləyəcəyik və lokal şəbəkələrdə bir məlumatı digər kompüterlərə necə ötürmək olur, bunlara baxacağıq. Və gördüyümüz kimi burada printerlərdən və skanerlərdən də dediyi istifadə edirik. Əgər şəbəkələr olmasa, hər bir kompüterdə nə isə çap eləmək üçün və ya nə isə skan edib kompüterə göndərmək üçün bizdə hər kompüter üçün bir printer lazım olacaq. Lakin bu şəkildə şəbəkə yaratdıqda şəbəkədə olan bütün kompüterlər öz materiallarını eyni bir printerdə çap eləyə bilərlər. Yəni bu printerlər artıq şəbəkə printeri sayılır. Ümumiyyətlə kompüter şəbəkələri əraziyə görə təsnif olunurlar. Üç növbədə bizim bildiyimiz lokal şəbəkələr, biz bunlara LAN deyirik, Local Area Network. Lokal şəbəkələrdə ortada bir server olur və işçi stansiyalarda onlara qoşulur bu şəkildə. Daha sonra WAN, yəni Wide Area Network, qlobal şəbəkələr. Qlobal şəbəkələri biz interneti misal çəkə bilərik. Daha sonrakı 13-cü mövzumuz qlobal şəbəkələrə aid olacaq. MAN Metropolitan Area Network. The journal şəbəkədir. Bu şəbəkə vasitəsilə bir-birilə müəyyən uzaqlıqda yerləşən kompüterləri əlaqələndirmək mümkündür. Digər biri isə CAN-dır, Campus Area Network. Əsasən universitet şəhərziklərində istifadə olunur. Bu şəkildə də gördüyümüz kimi. Lakin hazırda geniş istifadə olunmayan şəbəkələrdəndir. PAN isə Personal Area Network-dur, yəni fərdi şəbəkə. PAN-ın ən geniş yayılmış versiyası WPAN-dır. Yəni wireless personal area network. Wireless olduğuna görə artıq burada olan əlaqələr simsiz şəkildə dalğalar vasitəsilə qurulur. Wireless panın da ən geniş yayılmış növü Bluetooth texnologiyasıdır. Dediğimiz kimi bu gün LAN-dan danışacağıq, yəni lokal şəbəkələrdən. LAN-ın burada fərqləndirici xüsusiyyətləri verilə. Lokal şəbəkələrdə ötürmə sürəti yüksək olur. Ötürmə səhfləri aşağı olur. Rabita kanalları yüksək səviyyəli olur və bir də lokal şəbəkələrdə şəbəkəyə qoşulmuş kompüterlərin sayı dəqiq və məhdud sayda olmalıdır. Çatışmazlıqlarına baxsaq, burada xərclər görə bilərik. Əsasən bu xərclər keyfiyyətli avadanlıqların alınmasına çəkilən xərclərdir, birləşdirici kabellərin çəkilməsi ilə əlaqədar olan xərclərdir, şəbəkə təhlükəsizliyinin təmin olunması ilə əlaqədar və səmərəli proqram təminatlarının əldə olunması və onların müəyyən müddətdən bir yenilənməsi ilə qədər bir də həmin proqramları içi heyəti öyrətmək lazım gəlir. Bunlarla əlaqədar xərclər var ki, LAN-ın çatışmazlıqlarına bunlar aid eləyə bilərik. Bəs lokal şəbəkələrin qurulması üçün nələr lazımdır? Dörd şey lazımdır. Bunlardan ilk ikisi serverlər və iş stansiyalarıdır. Serverlər ikinci fəsildən də bilirsiniz ki, məlumatı, resursu paylaşan kompüterlərdir. İş stansiyaları isə o resursu əldə edilən, resursdan istifadə edən kompüterlərdir. Daha sonra kabellər lazımdır təbii ki bizə. Həmin işçi stansiyalar və serverlər arasında və digər şəbəkə avadanlıqları arasında əlaqəni yaratmaq üçün bizə mütləq şəkildə kabellər lazımdır. Və bir də kompüterlərdə lokal şəbəkəyə qoşulma funksiyasını yerinə yetirən bir qurğu lazımdır ki, bunu da ikinci fəsildən bilirik ki, şəbəkə kartıdır. NIC yazılıb burada, bu şəkildə də qarşımıza çıxa bilər. Network interface carddır. Şəbəkə kartı və ya şəbəkə adapteri deyilir biz buna. Bildiyimiz kimi adapterlər daxili və xarici yerlərə bölünür. Daxili adapterlər ana plata üzərində olan slotlara keçirilir, xarici adapterlər isə portlara qoşulurdu. Əsasən USB portu vasitəsilə. Şəbəkə kartı PCI slotuna keçilir. Biz bilirdik ki, AGP və PCI slotları var idi. AGP-yə ekran kartı, PCI-də isə şəbəkə kartı, modem, ses kartı, TV kartı keçirildirdi. Xarici şəbəkə kartı isə USB portu vasitəsi ilə qoşulur. Şəbəkə adapterləri də təbii ki, bir sıra xarakteristikalarına görə fərqləndirdilər. Məsələn, kompüterin qoşulduğu şinin tipinə görə fərqləndirilə bilərlər. ISA, EISA şinlərindən bəhs edilmişdi. Şəbəkə mərtəbəsinin sayına görə fərqləndirilə bilərlər. 32 mərtəbəli ola bilər, 64 mərtəbəli ola bilər və şəbəkənin topologiyasına görə fərqləndirilə bilərlər ki, Bu topologiyalardan da bir azdan danışacağıq. Digər aparat vasitəsi isə kabellər idi. Kabellərə baxmazdan əvvəl gəlin baxaq, rabitə xətləri hansı yerlərə bölünür. Hava ilə çəkilən rabitə xətləri var. Gördüyümüz bu telefon xətləri hava ilə çəkilən rabitə xətlərinə aiddir. Yerüstü peç rabitəsi var və bir də kabellər rabitə var ki, biz kabellərdən danışacağıq və kabellərin növlərinə baxacağıq. Hansı növ kabellər istifadə olunur lokal şəbəkədə? Lokal şəbəkələrdə əsasən 3 növ kabeldən istifadə olunur. Bunlardan birinci növ burulmuş cüt kabellərdir, yəni mis naqillər olan kabellər. Bu kabellərdə 4 cüt, yəni 8 dənə naqil olur. Abbreviatura olaraq bu kabelləri ifadə etmək üçün UTP abbreviaturasını istifadə edirik. TP twisted pairdir, yəni burulmuş cüt. Shielded twisted pair isə qorunmayan burulmuş cütdür. Yəni üzəri heç bir örtüklə qorunmayandır. FTP isə falqalı burulmuş cütdür qorulan burulmuş cütdü. Həmçinin ekranlaşmış və ekranlaşmamış kimi tipləri də ayırır bu kabellər. Və bu kabellər də özlüyündə kompüter qoşula bilməz. Təbii ki, bunları kompüterə qoşmaq üçün konnektor lazımdır bizə. Həmin konnektor funksiyasını RJ45 uçduqları yerinə yetirir. Hər birimiz də tanışdı bu uçduqlar. Bunların vasitəsilə bu burulmuş cüt naqillər şəbəkə kartlarına qoşulurlar. Koaksial kabellərdən danışa bilərik, digər növdür. Bunları həmçə can ağ antenalarında görürük. Bu koaksial kabellər əsasən şin topologiyasında istifadə olunurlar. Və burada bu kabellərin naqillərinin bir-birinə dəyməməsi üçün ortada belə bir dielektrik qatı mövcuddur. Dielektrik qatda da bilirik ki, dielektrik qatında bilirik ki, elektrik keçiriciliyi olmayan maddələrdən təşkil olunur. Koaksial kabellərin burada mənfi və müsbət cəhətlərinə baxa bilərik. Müsbət cəhdi təkrarlayıcılardan istifadə etmədən Uzaq məsafədə yüksək ötürmə qabiliyyətidir. Təkrarlayıcılardan bəss eləyəcək repeaterlardır. Deyəcək ki, repeaterlar segmentlər birləşdirmək və siqnal gücləndirmək üçün istifadə olunur. Mənfi cəhəti isə qiyməti və ölçüsüdür. Bu kabellər də iki yerə bölünür. Diametri 0.5 sm olan elastik nazik kabellər, diametri 1 sm olan daha bərk yoğun kabellərə bölünür. Digər növ kabellər isə optik lifli kabellərdir. Günof kabellərdə koaksial və burulmuş çüt kabellərin fərqi olaraq ötürülmə elektrik siqnalları yox, işıq siqnalları hesabına həyata keçirilir. Bu kabelin müsbət cəhəti informasiyanı çox böyük sürətlə ötürməsidir. Lakin mənfi cəhəti isə burada qırılma baş verən zaman bunu sadə üsullarla birləşdirməyin mümkün olmamasıdır. Qırılma zamanı birləşdirmək üçün xüsusi bir qurğu tələb olunur. Optik lifli kabellərdə digər kabellər kimi iki yerə bölünür. Burda bir modallı və çox modallı kabellərin adını çəkə bilərik. Bir modallı kabellərdə işıq siqnalları bir düz xətt boyunca, çox modallı kabellərdə isə bir neçə xətt boyunca hərəkət edir. Burda moda deyildikdə işıq siqnallarının yayılma rejimi başa düşülür. Və optik lifli kabellərdə isə əsasən halqa və ulduz topologiyalarından istifadə olunur. İndi isə gəlin bəq o topologiyalar nədir? Topologiya kompüterlərin şəbəkədə birləşmə sxemidir. Şin, ulduz və halqavari topologiyadan danışacağı əsasən, digər topologiya növlərinə də baxacağıq. Şin topologiyasına baxaq ilk öncə. Testlərdə cavabı şin topologiyası olan suallar dərhal tapmaq üçün sualda paralel qoşulma sözünü görmək kifayətdir. Şin topologiyasında ortadan bu şəkildə bir şin keçir, dedik ki bu koaksial kabel olur. Və bu şinə kənarlardan işçi stansiyalar qoşulur. Hər bir kompüter burada məlumatı ötürdüycə, həmin məlumat şinə gəlir və şində digər kompüterlərə ötürülür. Gəlin müsbət cəhətlərinə baxaq şin topologiyasını. Bir müsbət cəhəti odur ki, hər hansı bir kompüter əgər sıradan çıxsa, bu şəbəkənin işinə təsir eləmir. Və fikir verdilirsə burada özündən bütün informasiyanı keçirən mərkəzi bir abunəsi yoxdur. Ulduzvari topologiyada danışacağıq ki, mərkəzi abunəçi var orada, server deyirik. O özündən bütün informasiyanı keçirir. Yəni o üzü məlumatı iş istansiyaları paylayır. Və şəbəkəyə yeni kompüterlərin daxil edilməsi də asandır. Əgər yeni kompüter daxil eləmək istəyirsə, kənardan bir hissə ayıra bilərir və burada kompüteri daxil eləyə bilərik. Bir də bu növ topologiyalarda da şəbəkə kartları ucuz olur. Mənfi cəhətlərinə baxaq. Mənfi cəhətlərindən biri odur ki, əsas kabel zədələndikdə şəbəkə öz işini itirir. Yəni bu əsas kabeldə zədələnmə baş versə, şəbəkə öz işini itirəcək. Birdə məlumat toquşması ola bilər burada. Buna kolleziya deyirik. Məlumat toquşması nədir? Əgər bu iki kompüter eyni anda şəbəkəyə məlumat ötürsə, onda həmin o məlumatların bu koaksial kabeldə toquşmaq ehtimalı var. Buna da kolleziya deyirik. Müsbət cəhəti kimi demişdi ki, hər hansı bir kompüterin sıradan çıxması şəbəkənin işinə təsir eləmir. Bəs o kompüter sıradan çıxsa, onun yerində nə olacaq? Orda elektrik axınının çıxmasını qarşını almaq üçün terminatorlardan istifadə olunur. Terminatorun işi açıq qalan yerlərin torpaqlanmasıdır, yəni bağlanması. O açıq qalan yerləri bağlayırıq ki, elektrik enerjisinə qənaət edir və elektrik enerjisi axmasın. Halqavari topologiyaya baxaq. Halqavari topologiyaya baxaq. Burda isə ardıcıl qoşulmadan bəs eləyə bilərik. Gördüyümüz kimi hər bir kompüter digərinə bağlıdır. Bu şəkildə halqa əmələ gətiriblər. Yəni burada bir kompüterdən çıxan informasiya digər kompüterə ötürülür. Əgər tutsaq ki, bu kompüter buna informasiya ötürmək istəyirsə, burdakınla informasiya ötürmək istəyirsə, o informasiya bir-bir bu kompüterlərdən keçir. Cırp bu xüsusiyyətlərə görə də halqavari topologiyanın müsbət və mənfi cəhətləri var. Müsbət cəhətlərinə baxaq. Hər bir kompüter yalnız ona qoşulan qonşu kompüterə bağlıdır və birbaşa buna bağlıdır məsəl üçün. Digər kompüterlərdən asılı deyil. Artıq yükləmələrə ən dayanıqlı topologiyadır, çünki burada məlumat toqquşması və mərkəzi abunəsi yoxdur. Demişdi, şin topologiyasında məlumat toqquşması olur, amma burada elə bir şeydən söhbət getə bilməz. Çünki məlumatlar bir istiqamətdə hərəkət edir. Və mərkəzi abunəsi də yoxdur. Dedi ki, mərkəzi abunəsi ulduz topologiyasındadır. Və hər bir kompüter üçün məlumatın göndərilməsi üçün müəyyən vaxt verilir. Mənfi cəhətlərinə baxaq. Hər hansı bir kompüterin sıradan çıxması şəbəkənin işini pozur, təbii ki. Əgər bir kompüter digər kompüterə məlumat ötürmək istəyirsə, bu kompüterlərdən, bu halqanı yaradan kompüterlərdən hər hansı biri sıradan çıxsa, artıq o informasiyanı göndərmək mümkün olmayacaq. Buna görə də elə bütün kompüterlər və onların şəbəkə adapterləri daim işçi vəziyyətdə olmalıdır. Ola bilər ki, bu kompüterlər arasında olan kabellərdə sıradan çıxsın. Onda nə edəcəyik? Bura ehtiyat kabel qoşulur. Ki biri sıradan çıxsa, digəri işə düşsün. Bu da onun mənfi cəhətlərindən biridir. Hər bir kompüterə 2 kabel çəkilməlidir. Yenə testlərdə əgər cavabı ulduz topologiyası olan suallar rastınıza çıxsa, orada mərkəzi qovşaq sözünü görüb ulduz topologiyasını seçə bilərsiniz. Burada bir mərkəzi qovşaq olur. Və bu mərkəzi qovşağa, əgər kompüterdirsə, bu serverdir. Bunlar isə iş stansiyaları olur. Bəs müsbət cəhəti nədir bu topologiyanın? Kompüterlər arasında mübadilənin sadə olmasıdır. Yəni mübadilə bir iş stansiyası ilə serverin arasında gedir. Mənfi cəhəti isə ondan ibarətdir ki, şəbəkənin etibarlılığı mərkəzi qovşağın etibarlılığından asılıdır. Yəni mərkəzi qovşaq əgər öz funksiyasını itirsə, onda şəbəkə fəaliyyətini dayandırır dedi ki bu ortadakı mərkəzi qovşaq əgər kompüterdirsə, buna server deyilir. Və əgər bu ortadakı mərkəzi qovşaq kompüter olarsa, bu olur aktiv ulduz topologiyası. Ola bilər ki, mərkəzdə kompüter yox, hub olsun bu şəkildə. Onda bu topologiya passiv ulduz topologiyası adlanır. Baxaq digər lokal şəbəkə topologiyalarına. Ulduz şin topologiyası var burada. İki topologiyanın birləşməsidir. Yəni Gördüyünüz kimi ortada belə şin gedir. Kənardan o şinə qoşulan kompüterlər isə öz aralarında ulduz topologiyası əsasında qoşulublar və bu ulduz topologiyasında olan hub qurğuları isə bu şəkildə parallel olaraq şinə qoşulublar. Daha sonra ulduz halqa topologiyası var. Burada da gördüyünüz kimi kənarda kompüterlər öz aralarında ulduz topologiyası əsasında qoşulublar və Onların qoşulduğu hublar da bir-birinə halqa topologiyası əsasında qoşulublar. Ona görə də bu topologiya ulduz halqa topologiyası adlanır. Tam topologiya var, buna mesh topologiyası da deyilir. Tam topologiyada bir kompüter bütün digər kompüterlərə bağlı olur. Yəni bu burada gördüyümüz kompüter buna bağlıdır, buna bağlıdır, buna bağlıdır və buna bağlıdır. Və ya burdakı kompüter də digər kompüterlərə bağlıdır. Hər bir kompüter digər kompüterlərə bağlı olur və onlar öz arasında belə bir şəbəkə əmələ gətirirlər. Burda da gördüyümüz kimi bu kompüterlərə həmçinin nodlar da deyirlər. Bir də iyerarxik topologiya var. Bu bir kompüterdən çıxan informasiya iki kompüterə gedir. Onlardan çıxan məlumat isə öz növbəsində digər kompüterlərə gedir. Bu şəkildə iyerarxik bir struktur əmələ gətirirlər və ya ağacvari bir struktur. Buna görə də buna iyerarxik və ya ağacvari topologiya deyilir. Burda əgər düyün nöqtələrində kompüterlər varsa, bu aktiv ağac adlanır. Yox, əgər düyün nöqtələrində konsentratorlar, yəni hublar varsa, bu passiv ağac adlanır. Artıq 2 dəfə hubdan bəhs eləmişik. İndi baxaq bu əlavə avadanlıqlar hansılardır? Onların arasında hub da var. Konsentrator da deyirik biz buna. Bildiyimiz kimi hub qovşaq rolunu oynayır və ağlсыз qurğu sayılır. Nə görə ağlсыз qurğu sayılır? Çünki hub informasiyanı müəyyənləşdirilmiş bir ünvanə ötürmür. Belə desək hara gəldə ötürür. Lakin switch daha ağıllı qurğudur, bu da qovşaq rolunu yerinə yetirir. Switch MAC ünvanlarla işləyir. Lokal şəbəkədə kompüterlərin ünvanları MAC ünvanlar adlanır və bu MAC ünvanlar da şəbəkə kartının, yəni NIC-in istehsalçıları tərəfindən verilir kompüterlərə. Switch hub-dan daha ağıllı qurğudur, çünki o məlumatı MAC ünvanları əsasən göndərir. Switchə həmçinin kommutator da deyirlər. Switchin 2 əsas növü var: bridge və router. Bridge, yəni körpü, şəbəkəni alt şəbəkələrə ayırır. Bu da switch kimi MAC ünvanlarla işləyir. Və bridge müxtəlif topologiyalı, lakin eyni protokol istifadə edən şəbəkələri əlaqələndirir. Router isə Məlumat paketlərini mövcud marşrutlardan ən səmərəli, yəni ən qısa olanı ilə göndərir. Və bu isə IP ünvanları ilə işləyir. Switchi demişdik ki, MAC ünvanları ilə işləyir. Ona görə də switch lokal şəbəkələr üçün, router isə interneti, yəni qlobal şəbəkə üçündür. Ona görə də IP ünvanları ilə işləyir. Və router müxtəlif topologiyalı və müxtəlif protokol istifadə edən şəbəkələri əlaqələndirir. Router dedikdə ağla təbii ki, modem də gəlir. Modemlə routerun fərqinə baxacağıq. Modem kompüterdə verilənləri telefon xətti ilə ötürmək üçündür. Yəni modem rəqəmsal informasiyaları analog informasiyalarına və ya əksinə çevirir. Burada da baxa bilərik, modulyasiya və demodulyasiya deyilir bunlara. Modem sözü də elə bu iki sözün baş hərflərindən əmələ gəlir. Modulyasiya rəqəmsal verilənlərin analog verilənlərə çevrilməsi, demodulyasiya isə analog verilənlərin rəqəmsal verilənlərə çevrilməsidir. Birinci fəsildən də yadımızdadır ki, bu proses, yəni rəqəmsal verilənlərin analoqa çevrilməsi, dekodlaşdırma, analoq verilənlərin rəqəmsal verilənlərə çevrilməsi isə kodlaşdırma prosesi idi. Baxaq indi routerla modem arasında fərq nədir? Ümumiyyətlə internet xətti çəkilərkən modem vasitəsilə sadəcə bir dənə IP ünvanı verilir. Yəni yalnız bir qurğu internetə daxil ola bilər. Router isə Bu interneti bir neçə kompüter arasında paylaşdıra bilir. Və hazırda istifadə etdiyimiz modemlərdə də router funksiyası mövcud olur. Yəni iki qurğunun funksiyası bir qurğuda cəmləşdirilir. Amma qarşımıza sual da çıxa bilər ki, bir internet xəttini şəbəkədə kompüterlər arasında paylaşıdıran qurğu nədir? Bu switchdir. Nəyə görə gəlin bu şəkildə baxaq. Bəli, düzdür, router interneti paylayır, lakin switch onu şəbəkədəki kompüterlər arasında paylaştırır. Buna görə də şəbəkədə interneti kompüterlər arasında paylaştıran qurğu switchdir. Gəlin digər şəbəkə avadanlıqlarına da baxaq. Məsələn, şlüz gateway dili biz buna incəlsə, şlüz lokal şəbəkənin qlobal şəbəkəyə çıxışını təmin edir və müxtəlif protokol lakin eyni topologiya istifadə edən yəni şəbəkələri əlaqələndirir. Artıq bayaqdamdı protokol və topologiya sözlərinə eşidirik. Birincidə görmüşdük, router-da görmüşdük, indi də şlüzdə gördük. Gəlin bunları bir-birindən fərqləndirək. Şlüzdə topologiya eyni, protokol isə müxtəlif olur. Bridc-də isə əksinə. Topologiya müxtəlif, protokol isə eyni olur. Router-da hər ikisi müxtəlif olur, həm topologiya, həm də protokol. Bunları bu şəkildə vizual olaraq yadda saxlaya bilərsiniz. Bir də digər qurğular var ki, onlara da baxaq. Məsələn, repeater var idi, bayaq danışmışdıq. Təkrarlayıcı deyirik. Şəbəkə segmentlərini birləşdirir və gələn siqnalı gücləndirərək digər şəbəkəyə ötürür. Bundan koaksial kabeldən danışarkən qəss etmişdik. Dedi ki, koaksial kabel təkrarlayıcılardan istifadə eləmədən yüksə səviyyədə ötürmə qabiliyyətinə malikdir. Konnektorlar nədir? Konnektorlar nazik kabelləri şəbəkə kartı ilə birləşdirən kabel başlıqlarına deyilir. Transiverlər var. Yoğun koaksial kabel təbii ki birbaşa kompüterə qoşula bilməz. Ona görə də bu transiverlərdən istifadə olunur. Yoğun koaksial kabeli bura qoşuruq. Bunu isə şəbəkə kartına. Yəni iş stansiyaları yoğun koaksial kabelə qoşan qurğu adlanır transiver. RJ45 uzunluğundan da danışmışdıq. Burulmuş cüt, yəni UTP naqillərinin şəbəkə kartı ilə birləşdirən başlıqdır bu. Bu dərslə kompüter şəbəkələrinin növlərindən, lokal şəbəkə topologiyalarından, burada istifadə olunan əsas aparat vasitələrindən və digər şəbəkə avadanlıqlarından danışdıq. Növbəti dərslə isə şəbəkə texnologiyalarından və OSI modelindən danışacağıq. Sağ olun.